Salam, Mis TV-də xoş gördük. 29 iyun bu saatı olan xəbər buraxılışını təqdim edirik. İyunun 28-də Moskvada Rusiya Xarici İşlər Naziri Sergey Lavrov və BMT-nin qaçqınlar üzrə Ali Komissarı Filippo Grandi Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il tarixli bəyanatına uyğun olaraq qaçqınların və məcburi köçkünlərin Azərbaycanın Qarabağ bölgəsinə qayıtmasını nəzərdən keçiriblər. Rusiya Xarici İşlər Nazirliyinin verdiyi məlumata görə söhbət əsnasında dünyada qaçqınların, məcburi köçkünlərin və vətəndaşlığı olmayan şəxslərin vəziyyəti, o cümlədən COVID-19 pandemiyası nəzərə alınmaqla, eləcə də BMT-nin qaçqınlar üzrə Ali Komissarının Rusiya ilə qarşılıqlı fəaliyyətinin müxtəlif aspektləri barədə hər tərəfli fikir mübadiləsi aparılır. İyunun 28-də günorta saatlarında Laçın rayonu ərazisində yol nəqliyyat hadisəsi baş verib. Müdafiə Nazirliyindən verilən xəbərə görə KAMAZ markalı hərbi yük avtomobilinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Kiçik Çavuş Zeynallı Coşqun Çingizoğlu və əskər rəhimli Orxan Elxanoğlu həlak olub. Müdafiə Nazirliyinin rəhbərliyi bədbəxt hadisə nəticəsində həlak olan hərbi qulluqçuların yaxınlarına və əzizlərinə dərin hüzünlə başsağlığı verir. Faktla əlaqədar cinayət işi açılıb, araşdırma aparılır. Bugün erməni terrorçu silahlı birləşmənin daha 13 üzvünün cinayət işi üzrə məhkəmə prosesi davam etdiriləcək. Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmayılovun sədirliyi ilə keçiriləcək prosesdə məhkəmə istintaqı açıq elan ediləcək və prokuror ittiham aktını elan edəcək. Bugün eyni zamanda Azərbaycan ərazisində terror təxribatı törədən erməni silahlı dəstənin 14 üzvünün də məhkəməsi davam etdiriləcək. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədirliyi ilə keçiriləcək prosesdə təqsirləndirilən şəxslərin ifadə verəcəyi gözlənilir. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı təqdim edib. Anamadan verilən məlumata görə iyunun 21-dən 25-ədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 84, tank əleyhinə 74 mina və 134 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 114 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Dünya ictimaiyyəti koronavirusun indiki pandemiya dərslərindən ibrət götürməli, yeni epidemiyalara və pandemiyalara hazırlaşmalıdır. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adanım Qebriyesus bildirib. Biz hamımız pandemiyanın dərslərindən nəticə çıxartmalıyıq, deyə o əlavə edib. Üst rəhbəri vurğulayıb ki, yeni epidemiyalara və pandemiyalara hazırlıq onların qarşısının alınması, üzə çıxarılması və pandemiyalara ümumi səhiyyə xidmətləri və güclü ilkin tibbi yardım əsasında reaksiya vermək üçün hər şey etmək lazımdır. COVID-19 pandemiyasından danışan Qebriyesus diqqəti yüksək və aşağı gəlirli ölkələr arasındakı fərqi artıran peyvənd bərabərsizliklərinə və vaksin millətçiliyinə cəlb edib. Onun sözlərinə görə hazırda koronavirusa qarşı peyvəndlər 77%-i dünyanın yalnız 10 ölkəsində edilir. Eyni zamanda az gəlirli ölkələrin əksəriyyəti hələ də ən həssas və risk altındakı əhaliyə çatacaq qədər peyvəndə malik deyillər. Əgər ölkələr dərhal peyvəndləri COVAX mexanizmi ilə paylaşsalar və istehsalçılar COVAX sifarişlərinə üstünlük versələr, onda sentyabr ayına qədər hər ölkənin əhalisinin azı 10%-ni və ilin sonuna qədər isə azı 40%-ni peyvənd edə bilərik, deyə üst rəhbəri qeyd edib. O xatırladıb ki, sentyabr ayına qədər əlavə olaraq 250 milyon doza peyvənd tapmaq lazımdır. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşək.